O zaman siz auditoriyaya təsir eləmiş Deyirəm ki, olacaqsınız. bax, bizim 20 Auditoriyanı siz saniyə yaratmadığınızı, vaxtımız- auditoriyanın siz yaratdığını Yox, iddia edirsiniz. söhbət iminlə məhz Kərimdən, babadan, bizim şəxsimizdən. Meyxanaçıdan danışın. Ümumi meyxana. Bu Ümumi günləri deyil. biz rayonlarda və sair və laf toyduq. Bu gün Azərbaycanda 6-7 min meyxana deyən var. Yəni biz 6-7 min meyxana deyəni kontrol eləmək çox çətin məsələdir. Bunların əksəri yox, siz necədir? Bəli. Oynaq qafiyə deyə bilir də maksimum. Gəl sənə meydanda sənət göstərim, hər tərəf, hər yanda sənət göstərim. Yəni bunu deyə bilir. Yəni o da ki, yəni məsələn fikirləşmədən mən səhərə qədər bunu deyə bilərəm. Bəsit qaydaların üstündə meyxana deyir. Qulağı ilə öyrənib, vərdişlə 8-6 ayağını yerə vurmaqla müəyyən bir. Yəni oynaya bilən adam da oynaqdan oyuna çıxmır. Amma nə dediyi məsələsi var. Biz bu qədər adamı kontrol eləyə bilmərik. Bizim işimiz bilirsiniz nə qədər çətindir. Baxın, siz bax ki, aparıcısınız və sizlə danışıram. Siz verilişə gələndə mövzunu bilirsiniz. Hansı mövzudan danışacağıq? Qonaqlar kimdir? Təxmini bioqrafiyasını və yetəri qədər də təcrübəniz var ki, efirdə necə alınmayacaq, oradan sizə qulağınıza deyəcəklər. Bizdə elə şey yoxdur. Toya gedirəm. Masallıda toydur. Heç nə bilmirəm haqqında. Bəy kimdir, nəçidir, məni kim qulaq asacaq mənə? Gəlirəm, girdim toya. Mənə veriləcək qafiyədən xəbərim yox. Mənim hər şeyim 10 saniyə sonradır. Hər şeyim. Siz bir gün qabaq bilirsiniz hara gedəcəyinizi. Mən 10 saniyə sonra bilirəm. Şair şeirin yazıb bir ildən sonra hardasa deyəcək. Bu onun bir ildir artıq dəqiq bilir ki, bu mənim şeirimdir, bu yaxşı şeirdir. Bir ildir bu şeir bunda var, 10 dənə. Kərim Mən abi, belə bir şey baxın, yoxdur. bu dediyiniz nümunədən bir məqamı qeyd etmək istəyirəm.